dövlət də, icraya, deputata, hər bir yerə müraciət eləmişəm. Heç kim bizə kömək olunmur. Yer qalmayıb ki, mən gedim müraciət edim. 10 sualla, 4 ildir bu əziyyəti çəkirik biz. Kanalımıza müraciət edən Lerik rayon sakini Anar Manafov bildirir ki, onun həyat yoldaşı epilepsiya xəstəsidir və bir kurs müalicəsinə 300-400 manat pul lazım olur. Ailənin isə bu müalicəni qarşılamaq üçün imkanı yoxdur. Əlavə edir ki, yaşadığı mənzildə kiraya qalır və artıq bir neçə aydır ki, kiraya pulunu da ödəyə bilmir. Dövlət qurumlarından kömək istəsə də heç bir köməklik göstərilməyib. Vətəndaş kanalımız vasitəsilə Azərbaycan xalqından onlara köməklik göstərilməsini xahiş edir. Daha ətraflı onun öz dilindən eşidək. Lerik rayonu Dəvlət Bikəndir. Öncədən təşəkkür edirəm ki, kanal rəhbərinə bizi işıqlandırırsınız. Allah sizə razı olsun. Mən müraciət edirəm, sizdən xahiş edirəm. Dövlət də, icraya, deputata, hər bir yerə müraciət eləmişəm. Heç kim bizə kömək olunmur. Yer qalmayıb ki, mən gedim müraciət edim. 10 sualla, 4 ildir bu əziyyəti çəkirik biz. Yer qalmayıb ki, gedim müraciət edim. Heç kim bizə köməklik eləmir. Sizdən xahiş edirəm, artı dərəcə. Yəni, həyat yoldaşım epilepsiya xəstəsi, baş beyninə genişləmə, mayələmə gedir, südürgə keçirir, su yığılıb da beyində. Bir dənə kursu, iğnə dərmanı 350-400 arası götürür. İmkanımız yoxdur. Övladımın da biri sinə sümüdə əyriliyi var. Ürəyində qüsuru var. Gözləri 60%-dir, bir gözü görür. Yəni xahiş edirəm hər birimizdən. Yəni, bizə köməkləyir. Bilirəm, yəni, Azərbaycanda xeyrxalq qardaşlarımız, analarımız, bacılarımız var. Kimi nəyə gücü satır, bizə kömək eləsinlər. Xahiş edirəm hər birimizdən. Kirədə qalır, imkanımız da yoxdur. Yəni, kirə pulunu da 3 ayda verə bilmirik. Yəni, xahiş edirəm hər birimizdən, yəni, bu məhrəmli ayda, yəni, bu əziz ayda kimin nəyə gücü satır, yəni, bizə kömək eləsinlər. Sosial yardımı ala bilmək, hər bir yerə, icraya, deputata, prezident aparatına, hər bir yerə müraciət etmişəm, bir sosializə edə bilmirəm. Xahiş edirəm, mənə sosial düşür də, sosiali ala bilmirəm. Kim bilir necə düzəltmək lazımdır, nə tər edirlər. Xahiş edirəm hər birinizdə, mənə bir dənə dəstək olun, qurban olun sizə. 15 manat qazanıram, onu da bilmirəm, produk alım, paltar alım, malicə eləyim, kirə verim, heç nə eləyə bilmirəm yəni. Yəni, uşaqlarım da heç məktəbə qoya bilməcəm, imkansızlıqdan yəni, yoldaşım xəstə olub getmişəm xəstəxanlara, yəni ona görə imkanım olmur ki, uşaqları qoyum. İndi bu dəqiqədə uşaqlarımı götürmürlər, yaşları keçib. Yəni, xahiş edirəm hər birimizdə, yəni mənə dəstək olun, qardaşlar, analar, bacılar. Kimi nəyə gücü çatır, bizə kömək eləsin. Xahiş edirəm hər birimizdə.